İçin bəlkə buradakı adamlar hamısından akıllıdır, savadlıdır, psixikasındakı normal yerindədir. Burada psixi problemi olan bir dənə Şirzad əsgər oldu. Ona görə o şərəfsiz insan həbs olmalı. Bu qədər millət, 3 ildir biz zulüm çəkirik. Həbs olmalıdır o şərəfsiz insan. Bir də ki, bir dənə, ola bilsin indi yoldan keçib, onu bir şey eləməyək. Bir dənə onu deyək ki, bax, Süleyman əmi çox düzgün məqama qeyd elədi, bax. Əgər Nərmin 47 gündə itmişdi, 15 gündən sonra ümumiyyətlə Nərmini heç kim axtarmır və artıq Nərmin məsələsi bağlanmışdı, yox idi. İndi tutaq ki, deyirlər ki, ilkin öldürür, ilkin ortada saxlayır. Əgər ilkin doğrudan da cinayət gəldirsə, artıq bu iz itib, heç kim axtarmır. İlkin o meydi heç vaxt gətirib buratmazdı. O meydi itirməyə o qədər yerlər var idi ki. Bəs bu meydin bura atılmasına və meydin ortaya çıxması nəyə göstərir? Əgər məsələn polislər kimisə tutub, döyüb, məcbur boynuna qoysaydılar ki, sən öləmisən, o deməli idi ki, meyd ortada olmalı idi ki, ondan sonra bu hərəkət eləsinlər. Və bu meydin buratılması, meydin ortaya çıxması belə halda ancaq və ancaq polis Şirzad Əsgərovun marağına uyğun gəlir. Yəni bunu, bu da çox aydın şəkildə hər kəs bunu bilməlidir. Onu da qeyd elədilər ki, bax meyd bura atılıb, ilkin oradan gördü. Həm ağaçların yanmasından, həm ağaçların yanmasından narahat olur. Həm də ki, bax bir dənə baxın, burada meyit yanır. İlkin baxıb ki, bax qonşunun navesti yana bilər. Və bunun bu məqsədən ilkin yaxınlaşıb bura ki, bu alovu söndürsün. Və yaxınlaşanda görüb ki, nəsə bu qeyri-adi bir şeydir, qonşunu çağırır. Deyirlər, sual verir, hələ Şərif gir, orada məhkəmədə deyirlər, niyə Nazim kişi, bax, Nazim kişinin hasarı budur. Bax, kimi çağırmalıdır? Özünüz bax, kimi çağırmalıdır? Nazim kişini çağırmalıdır. Bir də indi... Bu Nazim kişinin evidir. Bəli, bu Nazim kişinin evidir. Dünən də ondan da müsahibə aldıq ki, yəni biz gördük və cəsəd yanında ondan cəsədliyi gəlmirdi. Bəli, bax, burada sakit havaydı, cəsəd yanırdı. Əgər meyyət təzə ölmüş meyyət yansaydı, burada mütləq iyi qoxu yayılmalı idi. Əgər iyi qoxu gəlməməyi, bax bu bir faal, meydin arxasının torpaqda olan hissəsinin kömürləşmiş şəkildə yanması və meydin ümumiyyətlə kömürləşmiş şəkildə yanması, 5 dəqiqə, 45 saniyə bu kömürləşmiş şəkildə yana bilməz. Meydin bu şəkildə yanması artıq onu birbaşa sübut edir ki, meyd kənarda yandırılıb, paltar geyindirilib, gətirilib, bura atıb. Hətta istintaq işində də mütəxəssislər bu şeyləri görmür. Mütəxəssislər deyir, biz dəqiq müəyyən edə bilmədik, meyd təkrar yandırılıb, yoxsa yox. Yəni, hər şeyi sual altında qoyublar. Əgər lap sual altında qoymuşsansa, suallara cavab verməmsənsə, sən bunu aydınlaşdırmamışsansa, sən nəyə görə bunu məhkəməyə göndərirsən? Hal-hazırda 400 Hürriyyət TV tamaşası bu prosesi izləyir və burada nələr baş veribsə hamısını bizdən bir yerdə, sizdən bir yerdə izləyir və təşəkkürlər bildirirlər sizlərə. Biz isə təşəkkür edirik. Bax, belə yerində, hadisə yerində olduğu şəkildə danışmağımız başqa şeydir ki, hər kəs təəssürat yaransın. Yəni, burada çox ciddi məsələlər... Zərin xanım. Çox ciddi məsələlər. Demək olar ki, artıq işlanmır. Bu meyd biz əvvəl də çəkmişik, burada olub da. Burada olub. Biraz yuxarı qaldırım, biraz da bəkdən danışın. Tahir qardaşından, Adil qardaşım xüsusundan vurguladı. Bir şey açıqlama gətirmək istəyirəm ki, bura bizim küçədə, tək cəmat arasında dərə massividir. Adı dərə massividir. Amma cəsəd dərədə yanmıyıb. Cəsəd asfalt yolun kənarına yandırılıbdır. Və bu dərə deyəndə bəzi insanlar səhvdən başa düşür ki, bu cəsəd dərənin içində yandırılıbdır. Və bu... Gəlin bura, müsahibə alacaq sizdən. Yəni, bəzi insanlar belə başa düşür ki, cəsəd dərənin içərisində yandırılıbdır. Kənd cəmatı. Bu, ilkin dərənin içində görüb bunu. Əslində, dərə masivi yox. Bu, göründüyü ki, asfalt yolun kənarında. Mənim də sözüm bu qədərdir ki, bu dərə asfaltın qırağıdır. Siz də asfaltı görürsünüz, asfalt yolun kənarındadır. Biz asfaltı da çəkəcəyik. Sağ olun, İlhamə xanım. Bizim təbii ki, sizdən müsahibəmiz bitməyəcək. Biz istəyərdik ki, kənd cəmatında bir danışdıq. Yəni, sizi yoldan saxladıq. Siz ömrə hesab edin. Bir dəqiqə ayrı-ayrı çəkirdim. Demək, siz kənd sakinisiniz. Mən bir dənə sizə sual verim. Başqa bir şəxs bilmirdim. Sual verim. İlkin Süleyman onu necə tanıyırsınız? Siz zaten müsahibə aldınız. Ayrı-ayrı. Biz
Hal-hazırda Donlar Quşu kəndindəyik. Nərmin Quliyevanın cəsədinin yandırıldığı yeri gördünüz ki, oranı çəkdik. İlk Süleymanovun bacısı və əmsi oğlu orada bir məlumat verdi hadisələ əlaqədar. Siz qonşusuz. Nə deyə bilərsiniz bax bu halda? Deyirəm, haqq yerini tapsın. Bir qonşumuz var, bax bu qonşumuz da. Buna 3 gün əvvəl gəlib, deyirlər ki, gəlib bir də meyli sizə atarlar. Əl vurmayın bizə deyib, əmrisi Arif. Meydini mi, və yaxud da paltarını mı, nəyinisə itilasalar, bizə xəbər eləyərsiniz. Yəni, nə cəsədini mi, nəyinisə atanır, nəyinisə atılasalar, bizə xəbər eləyərsiniz. Bizim döyümüz otur, bax. O kamaz bizimdir, hə? Bayraq olan şəhəd alətdir, bax o bayraq olan əmətdir. Bu da Mahirin. Bax, Zahidə hala, bax, sadə siz deyil, həmin hansı gün baş verib, yəni 6-sından əvvəl baş verib gəlib deyilmiş. 6-sından əvvəl. Neçə gün əvvəl? 2-idim, 3-üydüm, bax, gəlib. 3-üydüm, siz təsəvvür edirsiniz, hələ meyit tapın bu. 2 zad olardı, ölüdür, biz biri ilə bir şey gelin, şey elədi, sənifətin yatıb, ondan sonraydı. Bax, təsəvvür edin, hadisə baş vermir, hələ meyit tapılmıyor, gəlir deyirlər ki, qonşuya, meyit birdən gətiribsin həyata atarlar, əl vurmayın bizə deyin. Bax, bu özü də, bax, biz dediklərimizin hamısını birbaşa təsdiq edir. Meyit tapılmadan bir neçə gün öncə gəlib bizim bu şəhid anası qapısını döyüblər bunlara. Kim deyib onu sizə? Əmsi Arif. Arif Quliyev. Arif Quliyev. Mən özüm də ayın 9-cu günü, təxminən səhv eləmirəmsə 9-cu günüdür. Burada eşitdik ki, uşağın valideynlərinə deyiblər ki, Şirzad Əsgərov deyib ki, uşağımızın ölüsünə razısız mı? Bunu mən işləndə özüm şok oldum ki, nətər, yəni onlar nə bilirdi ki, uşaq öləcəkdir, deyir uşağınızın ölüsünə razısınız mı? Mən də oxarda onlardan qonşuyam, elə gedəndə oradan soruşdum, elə onların hamısı, Nailə də başda olmaqla, Arif, Şərif, Aynurə, hamısı onu dedi ki, dedilər ki, ölüsünə razısız deməyib. Şirzad Əsgərov 2 gün bundan qabaq bizə deyil ki, uşağın cəsədi tapılmamışan 2 gün qabaq. Uşağın tanınmaz halda olsa, nədən tanıyarsan? Mən dedim, bu necə sualdır? O nə bilirdi, uşaq bu vəziyyətdə tapılacaq və sizə deyil, uşağın tapıldığı vaxtı tanınmaz halda olsa, nədən tanıyarsınız? Bir də ki, 2-3 gün qabaq da onlara məlumat vermişdilər ki, uşağınızın izinə gedə bədər aslamışıq, hazırlıqlı olun, tezliklə cəsədinizi gətiricik. Belə bir məlumat da deyilir. Onu nə vaxt deyiblər? Hakimdən bir neçə gün qabaq. Kimə deyiblər? Uşağın valideyninə. Sizin məlumat hardansızdır, yəni onu? Biz qonşuyuq orada, qonşular hamısı danışır. Hə, qonşulardan məlumat aldınız. Mən də gerib gəlmişəm, mən də maraqlanmışam. Biz qonşuyuq axı. Bizim də istədiyimiz ilkin bir tərəfə, ilkin qardaşımızdır. Amma o uşağın qanını batıranların Allah bəlasını versin. O cinayəti törədənlərin Allah bəlasını versin. İçəridə gedək, hal-hazırda. İlik haqq ədalət özü yeri tapsın, cinayəti eləyənlər öz cəzasını çəksin. Günahsız ilkin. Hal-hazırda heç bir şey var ki, həyətindəyik, biz indi ora gedirik və İlhamə xanım, burada qan tapılıb dedilər. Burada bir dənə çıtqı qədər, çox balaca bir çıtqı, bir insanda, bax bunu boyda, bir çıtqı qədər divardan qan tapılıbdır. Bu da deyilir ki, ikinci qrup qandır, amma nə mənusu, nə heç nəyin yoxdur. Kim aydı oldu, o da bəli deyil, elə deyilər. Biz də genetikasını istəyirlər, Nərminin qan qrupu və ikinci qrupdur deyilər. Nərminin qanı ola bilər, biz də deyilir, onda genetik faktorunu verin, ömrü boyu heç vaxt Nərminə aid ola bilər. Ailə üzvlərimizə, yəni bizə daimi gələn tanışlar, bilişlər. Bunlardan 6 nəfər öz qardaşımın uşaqları, gəlinimiz, əmim, hamı ikinci qrup qandır. Bura gələn məşğulə uşaqları da var. Bax, oradan pəncərələrdir. İlhamə xanım, bu sizin baba yurdudur. Hansı ki, burada Nərminin saxlanıldığı iddia olunur. Bax, bu pəncərələr kimi aiddir? Əmin gəlin, hansı ki, bu ikiyə bölünən mülkdür? Birinci mərtəbəsi, burada yaşayış var. Yəni, Murad Süleymanov gəlin. Yuxarıda gəlin və əmin oğlu yaşayır, aşağıda da əmin və dedim. O pəncərə sizin buraya həyətə baxır, pilləkənə baxır. Yəni, girib çıxan həyətə girib çıxan buradan görünür. Bəli, qapıların da qulu yoxdur, gördüyünüz kimi qapıların heç yoxdur. Kəsib, bural orada yaşayır. Saç gəlir, qalın mı? Üstündə deyilir. Siz buna açıqlıq gətirin. Bax, bu mülk ikiyə bölünür. Məhkəmədə də deyildim, dünən məhkəmədə də şahid kimi dindirilən Murad Süleymanov.
dedi ki, bizim baba yurdudur, iki bölünüb. Bu həmin arab kəsmədir. Arab kəsmədir, bak görürsünüz, özə çox bir qalın arab kəsmədir deyil. Bak görürsünüz, karbon. Fenarkaydı. Fenarkaydı. Bir de fenarkadır. Fenarkadır. Görsün, burada baş veren sözler, danışılar mütləq oraya işlerimali. Bəli. Gəl içəri. Anladım, bəs ilkin həmin rəfədə ifadənin bu şeydir, harada olubdur, sual bundadır. İlkin həmin rəfədə? İlkin göt deyəmiyib o harada olub. O ifadəsən, çünki o birbaşa ilkin göstərməyibdir. Şəxsin ilkin özün, ben sizə başa düşdüm. Onun ifadəsi şəxsin ilkin göstərməyibdir. Hey İlhama xanım. Bunu dəfələrlə demişdi. Burada da gördünüz ki, heç bir mikrofon yoxdur. Qapının da kapalı yoxdur. Hətta bu qapının arxasının da kapalı yoxdur. Bu kurçuk da işləmir. Hətta işləyib bağlansa belə, evlətim açılır. Yəni 47 gün dekabr ayında o soyuqlu şaxtalı gündə. Ailəsilərin hər biri uşaqda da olubdur. Şikaf da yoxdur ki, ortaya söz deyərlər ki, şikaf da gizlətmişdiniz. Yəni bir insan saxlaması mümkün deyil. Mümkünsüz 47 gündə o soyuqda 5 gün insan yaşayamaz, nəinki də 47 gün. İnşallah ümid edirik ki, dövlətimiz sonunda ədalətin bərpa olunması üçün öz tövbəsini verəcək. İlkin öz azadlığına qovuşacaq, bu cinayət törədənlər aşkara çıxacaq. Biz buna ümidliyik. Hələ də ümidliyik ki, inşallah prezidentimiz bu haqsızlığın davam etməsi imkan verməsin. İnşallah. Təşəkkür edirəm. Sağ olun. Gəlin, kim kuruq açıq? Gördün, kim kuruq açıq? Polisinə qalın. Ehtiyatlı olun, bu yerin ismi əlinizə Ürfət bəy, siz də gəlmişsiniz, hal-hazırda bu hadisə yerindəsiniz. Yoxuşlarınız olaraq. Yox, sən kes, yox, sən yox. Burada sanki elə nə düşünürlər ki, nərimin qalıb. Ürfət müəllimdə jurnalistlər keçsin, bir də aşağı qoxuna keçsin. Biz buna səs eləyək, oradan səs seçirəm, buradan yox. Oradan, yaxud sən ona səs eləyə bilərsən, amma sənin özü yaparaq da gəlir. Ondan səs eləyəndə eşirəndə demək buradan doğru öz eşitdirməlidir. Fərq yoxdur, bu elə ən yaxud, yox, ekspertiniz aparırlar, nadir müzəyik. Oradan Murad danışanda eşirilirsə, deməli burada olanda da öz eşitdir. Yox, həm də ki, o yeri öz gözlərlə görsünlər ki, bura haradır. O yer haradır. Oraya yataq var, fakt yataq var. Görsünlər ki, oraya yataq var da bir də aşağı tutmamız var. Bunun arxası yataq var, bir də bura görsün kəsilir. Bu taqda deyiz, örmüyüb da. Bu qapınsa başsa, bir başa Murad deyilsin. Taq qapı o qapıdır. Bu belə bölünəndə indi dədə baba olub da, indi bizdə də elə ailə arasında elə münaqişə payıb olmuyor ki, deyilsin, yox, bölgə olmalıdır, ailə çıxan bağlamda. Özü də pəncərələri görsün, bizim həyata baxır. Yəni sözün həqiqi mənasında, özü də vəziyyət də görür zaten, bunu artıq hamı görür. Allah şahid, biz bir nəsil olaraq bir ailə kimi olmuşuq. Bir ailə bir problem olanda biz qardaş kimi, doğma qardaş, biz problemi bu zirərləmişik, bir nəsə olsa. Bu və bu şəkildə olmuşuq. Və bunu da onun bariz nümunəsidir. O kardon onun bariz nümunəsidir. Zaten bunu kəsməyən rahat kəsdilər də. Yani orada deyil, burada, onda. Biraz yüksək səsən burada işləyir. Rahat deyil, rahat. Murad indi, lak Murad sən kes o tərəfə, lak. Özlə sonra keçərsin. Murad kes, kesin, oradan səsi, daha səsli işləyir. Əyəmini bir, Murad əyəmini kola vurarsan, oradan səs eləyərsin, sonra qoxlanacaq keçərik. Murad, yaxşı, mən indi o tərəf, bəyəm, o tərəfə keçmişdir. Kim keçmişdir, bilmirəm. Müsalə xanım desin keçmişdir. Mən orada buradan dedim ki, deyə rahat işlər. Özə deyirlər ki, güya ki, kravata bağlı. Yəni, sən bilirsiniz ki, ağzını bağlayırsınız. Bəli, ən ağzını bağlasa belə, özə bir imalçın qalıbdır, möhkəm qızılıb olar. Məhsinətdə hamı ondan qorxubdur. Yəni, möhkəm qızılıb. Atasına deyib, mən sənin dünyada tanınacağım idmana görə. Yaxşı, bax ki, kravatdır, kravatın özü belə. Bax, kravata baxın, indi bu şey yoxlar. Orada səs eləsək, özlərinizi səkələmək. Yəni, istənilən bir kravat. Səs istənilən kravatda mümkün eləmək. Yəni, tutaq ki, lax, tutaq deyirsiniz, 10 gündən sonra bunu taqiyyət düşdü. Ümumiyyətlə, bu həqiqətən də dedikləri kimi hadisədən 5-3-4 gün qabaq öldürülübsə, deməli, onun da lax 10 gün qabaq taqiyyət olub. İlkin də ümumi yaşayış yeri bura vurdu. Yox, bura yaşayış yeri. Bura çıxmıyıq. Bura mən yayıb da gəldim. Nərmin sahibdə, tüyüyə. Tüyüyə nərmin. Hə, nərmin sahibdə. Bax, Murad oradan səs elə. Hə? Oradan bir dənə səs elə. Hə. Mən də sizə, mən sənə, o bir hələ səs çıxıyor. Mən də sənə razı səsini eşidirəm. Yəni, bax, təsəvvür edin, burada sonra, indi kutumaya göstərəcəm. İndi o tərəfə koridora da keç, koridora da səs elə koridordan. Sən koridor tərəfə kartırıb, koridora da səs elə. Üzdəki burada, Murad, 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 Rahat səs, rahat gəlir səs bəli. Bu da qapı da bağlanmır, mən sizə deyim, qapını bağlamaq istəyir. Hə, işləyəm, qapı baxın. Allahın olsun, mən gəlir, gəlir, eşidirik səsi. Eşidirik, eşidirik.
Gəlirlər axtarırlar, üstündən heç tapmadılar. Elə ki, qol altında nəsə düşə bilər, nə bilim, nə qol söylər onun işə. İndi mən biz bir başqa məsələdir. İndi səsə bax, mən sadəcə bu məsələ kravatla bağlıyam. Əslində cinayət materialının qızın ayaq hissəsində görsəkdən görsənir ki, ayağın alt hissələri canlı, görsən orada yanlış hissələr var. Orada belə deyim də, ilkin bunu bağlayırsa, düşünürəm ki, adam məntiq var, buralardan bağlanmalıdır. İz olmalıdır, 47 günə dartılmalı iz olmalıdır. O göstərilməkdir. Ərizə bunu səsləməklə, kravatı səsləməklə, silkələmsə belə silkələmsə silkələmsə. Yox, silkələmə lazım deyil. Bir də desə bu adam çıxır, silkələyib qolları bax çıxardılar, əgər şey eləsə. Bu Ayın 8-də istintak materiallarında bizim evin şəkilləri də var. Öz görəcək, göstərəcəm. Çox səliqəli, çox yüksək səliqəli. Necə varsa, ayın 9-dan keçən gecə polis əsgəri girəndən sonra onda bir gəlir çəkilişlər. Oradan görsənir ki, evin gündə gündədir. 9-dan keçən gecə polis əsgəri girəndən sonra istintak materiallarında hamısı şəkillər ki, o bilməyəm, düşünməyiblər, yoxsa ağırlarına gəlib o şəkilləri oradan düzəlsinlər. 8-də ev yoxlanmaqla bağlı protokol var ki, hansı ki, o evdə heç nə tapılmadı. Orada evin şəkillərində hər şey normal olduğunu görsəniz. Səliqəli şəkildə. Amma 9-dan keçən gecə Şirzad əsgərov gəlib və gizlətə girdikdən sonra ona görə bir şəkildə dindirməyə gələndə bu da bax dağılmış şəkildə olur, hər şey dağılmış şəkildə olur göstərilir. Və bunların hamısı da işin içində də var. İşin içində faktlar. Bir söz deyim Rüfət müəllim. Hadi, sizə bir söz deyim. O aynanın yuxarısı var. Bax orada bir çivil ölmüşdü. Qatarlı işçiləri idi. Gəldi belə bax, ay deyə vallahi burada heykəl yoxdur. Burada çivil ölmüşdü. Bu da anla nə edə bilərsiniz? Ona nəsə deyim də. Onu özür istəmək. Can öz gözümü şahid olmuşam. Yaydan öncədən burada. And olsun Allah'a. Mən özüm dəfələr mi olmuş. Arzıqanaq da divarda olur da. Öldü adamı ki, həmin gecə fikirləş mi divara ki, düşə. Hətta onu bu sanki ölsün də orada. Çünki bədən yeməz. Uşaqlar. Məndən hündür bir yerdə olub ha. Məndən hündür yerdə. Hündür yerdə olar biz. Biz o qanla bir şey çıxmıyıb əslində. Bir yerdə yarı 2 metrizdən o belə ərazi məxtəfəli. Bir də bu nədir? Bir yerdə çivir. Bir də orada var, orada. Aşağıda bir tane var, bakın. Burada göstereyim. Kesin kodlar var, odakın üstü var. Hem de, yok, bu kesin gözüne göre bak, Rüfet Bey. Uşağı kovu öldürmek lazım idi, eğer bir yere bakandı. Başını ki, şey, sergilemse zərbələr, baş dəsində, deyilənə görürlər. İçinə aldığı ifadədə görürlər. Şu başına da görürlər. Şu başına bir tane daş vurup, meşal kovu var, yandırır. Bu ifadəsində belə bir niyyəti varsa, bu işi boğub öldürmək çox rahatdır. Nəinki başına boğub elə boğulsun özünə. Hər bir halda, baxın, niyə deyirəm? Əslində bir fark da var. Bu otaqda, oradan deyirsiniz, o qan deyir tapılar. Zakir Qalanov hansı ki məktub yazıb, həyətinizdən 5 dənə, onun sonra yazdığı məktub həyətin 5 yerindən nömrələnib çıxan tapılıb. O 5-in 4-ü indi bilmirəm, biri boğulub, biri həyət daş olub. Onların heç birində Nərmin Afqanın təsdiq olunmuyor peşinə. Yəni, ikinci qrup belə təsdiq olunmuyor. Bir dənə dəyək çıxıldan gələn göstərəcək. Yəni, təsəvvə ilə necə ola bilər ki, o qanı həmin diliyi göstərəcək. Ayın 8-i protokolla düşür. Gör, biri var, qloxa yer ola, baxıb təsəvvə ilə gələn buralarda küçdə zədə ola. Deyərlər, bunun 8-də görməyək, qaranlıq yerdə olur, görsən neyin yerdə olur, bunu görməmək mümkün olur. Necə olur, çöl dərəzan içərdə, sən 6-dan 8-də, 10-dan kimi axtarış aparmışsan, qeyr rəsmi. 8-də rəsmi axtarış aparmışsan. Görsənmir, siz o dəsəyə öyrək gecə girdən sonra, səhər-səhər baxırlar ki, haa, bax, bro. Necə olur, bu? Necə ola bilər ki? Bir də, Rüfmət bir də bura fikir verir. Bəncə, bu tutaqdan sonra da vurdu. Tutaqdan. Bax, mən tutaq ki, uşaq... Bunu sütaqlar, sütaqlar yox, keşin girməsin. Deyək idi macada. Bunu açdın, pəncərəni açdın, getdin də, klip atan. Yəni, bu halı, sınıfdan batıyanmış, gəlib qalışı olan, Facebook bağlamış, peşin girməsin. Burada şifir var, bax, naves var. Navesin üstündən çıxı şifir, çıxı. Mən sübut edəcəm ki, absurd bir şeydir. Ola bilsin ki, deyərlər ki, bu əvvəldən var. Ayın 8-də evimizin yoxlamasıyla bağlı çəkiliş var. Orada hər şey pəncərədə heç belə hallar yoxdur. Ayın 10-da ilkinin yerinə dindirilməsi ilə bağlı çəkiliş var, orada belə bir şey yoxdur. Onun sonradan gəlib qrup var ki, heç bir kişiləri qapı da kres qoymuşlar, heç bir içəri girməsi. Yəni, İbrahim əmdi polislər vurmurlar. Məncə, papan gibi özü vurur. Bilmirəm, ayın 8-i... Yəni, polislər buranı qorumuyurlar, nə başa düşürsən? Yox, yox, mən özüm şəxsən, aynı o gün gəldim, qapının ağzını bağlamışlar. Deyirlər, heç bir girmək, heç bir girmək. Yox, düz deyirlər, tələyir. Kres qoymuşlar, qapıya, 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 bir dənə heç olmasa bunun bitkümü, bir dənə əlzimi, əlqımı, nəsə bir şey qalmaq, bir dənə sübut yoxdur. Əslində, buna mümkün ola bilər, 40 yeri. Mümkün ola bilməz artıq. Yəni, hansı öz ekspertlərə gəlir, ekspertlərə gəlir ki, bəs heç bir adi, burada heç bir dənə var. Burada heç bir dənə də olsun, nə əlzimi, nə əlqızı, nə əlqızı. Əslində, düş tapılıbdır. Əslində, düş tapılıb, düş də bizim özümüz şəxsi aləmizə məhsul. O tükü də araşdırıb, deyir, nərmak deyil. Amma özür istəyirəm, mən sizə bir söz deyim, yeri gəlmişkən deyim. Mənə çox maraqlı bir məqama rastlaşmışam. Nərmin gilin evlərindən, hasisdən 3-4 gün sonra
bir evlərin ətrafından cürbəcür şeylər tapılar. Bıçaq tapılar. Bıçaq üstündə tüyük. Tüyük, bıçağın üstündə tüyük. Topa şəklində tüyük. Və başqa bir bir şey tapılar. Onu mən sonra indi demək istəmirəm. Çox ciddi məsələdir. Onu gizlədiklər onu. Çox maraqlıdır ki, o tükün nərinə aid olmasına güya ki, ya ona aiddir, aid deyil təyinləmək mümkün olur. Mən əminəm ki, o nərinə aiddir. Niyə? Necə ola bilər ki, o tükün tükünü özüm oxumuşam. Hər şeyin təhlilində ki, filan şeyə görə, filan şeyə, tükün rənginə görə, filan şeyin nərinə aid deyil. Amma o tükünü eləyə bilməzdilər. Bir də ki, onu deyim, indi bəlkə olarsa izləyicilər, bəlkə bu dediyimiz məsələ qaranlıq qalar və çapaşa düşərlər. Burada, adi dediyimdə ola bilsin, tük tapılıb. Tük tapılıb. Mənim öz ailəmə olub. Çox böyük. Bu tük, yəni biz onu deməsin, nərminə aid. Nərminə aid. Nə tük, nə saç, nə əlizi, nə əyğizi. Əlbəttə ki, burada insan yaşayıb. Adinin tükü ola bilərdi, başqasının tükü tapılıb. Amma nərminə aid heç nə tapılmıyor. Yox, biz kənd deyildi. Buralarda hər şey tapıla bilərdi. Yaşayış da buranın. Necə oldu? Adinin tükü tapılır, az-az yaşayan bir yerdə. Amma nərmin 47 gün burada yaşayır, onun tükü yoxdur. Başqa bir şey, əlaməti yoxdur. Oradan üzr istəyirəm, bax meyvə yerə oradır. Çəkdim oranı bilirəm. Atam bura çıxıb, bura top qoşub. Həmin topda şəkilləri də görsəniz. Yaxşı ilkin, bu da bir faktdır, bir xırda detaldır, amma bir faktdır. Necə olur 47 gün nərim burada saxlanır və işıq tutulurda burada qalır, elə topda qalır. Bu qranatullarmı? Bu işıq buradan da şey... Aşağıda dəzgah var, atam orada dəzgahla iş görür də, yəni xırda xırda. Gördüyünüz o stol uzad, bəzi stollar göstərəcəm, atam boş vaxtlarında öz üzəlir. Yəni bu necə trani kimi çəkilir? 3 faz əniştirdə, 1 faz bu əmin gələn gəlir, 1 faz qonuşdan bu şəkildə, indi kət yerdə bu şəkildə çəkilir. Həmin hadisə, nərimin burada saxlanma müddətdə İbrahim müəllim özü çıxır, bax bu toku özü izahına deyir. Gəlir, bax bura toku 3-4 dəfə çıxıb buradan toku taxır. Nərmin burada ya itdiyi müddətdə. İtdiyi dövrdə. Bax it uşaqlar düşür. Ondan əlavə. Amma çox gözəl bir sistem. Yox, bu necə deyil? Buna heç kim şunu da burnuya bura şunu həmin şunu, həmin şunu. Bax heç həmin şunu. O vaxtdan bura necə başlayır? Nərmin bu otaqda qalanda bax şunu belə qalır. Şunu o vaxtdan belə qalır. Ondan əlavə. Abinin bacısı oğlu Nicat. Gəlib bura toya kostyumunu geyinib, bəzənib, düzənib toya gedir. Ya dekabrın axırı bir yalan var nə də. Yəni bu o faktla kimisə toyda həmin toyda gəlib, 2 nəfərlə gəliblər. Gəlib bura bu kostyumlar görürsüz. Kostyumlardan seçib əyinin toy geyinmək üçün kostyum geyinib düşüb aşağı gedir. Nicat özü. Yəni burada geyinib güzgüdə baxır. Nicat kimdir? Nicat İlhamənin böyük oğlu. İlhamənin böyük. Kiçik olsa daim olaraq bu evdə qalıbdı, daim olaraq. Atam, anam, ilkin İlhamə, bir də şeyin kiçik oğlu, İlhamənin kiçik oğlu burada qaldı. Bir də o bax, evimizdə üzrüstəm, atam xəstə olduğu dövrdə indi göstərəcəm sizə. Oktyabr ayında atam xəstələmişdi. Noyabrın axırına qədər, ümumiyyətlə dekabrda bütün həmişə bizim evi gəliş istəyirdi olub. Həmişə gəliş istəyirdi olub. Amma atam səhətinə görə hamı gəlirdi. Biz həmin dövrlərdə, düzdür, oktyabrın əvvəlindən bir 20 gün, 15-20 gün qoymadıq atam yanına heç kim girməyə. Çünki qaranlıq otaqda sağladıq, sağalsın, tez sağalsın. Amma ümumiyyətlə bizim kuxnamız aşağıda, bütün kənd çağımı kuxna aşağıda göstərəcəm indi. Gedin zəhmət olunsa təyir, mən bunu səs eləyərək sonra. Görmüşəm, mən bilirəm. Bu səsi göstərmək üçün, çünki bu kuxnada səs eşidirəm. Orada da səs eşidirəm. Adi həbərsiz səs eşidirəm. Murat eşidirəm. Murat yataq otağından məhkəmədə verdiyi ifadə göstərir. Yataq otağından bizim evə girirlər, ayaq səslərindən danışıqlarını eşidim onu. Özə biri var, günüz bir də axşam tam sakitdir, daha rahat eşidir. Oradan İlhamə gəlib, neçə dəfə meyvə götürüb, qoz götürüb, aparıb, neçə dəfələr, aparıb satırlar bazarda. Bura meyvə yeri. Bəli, gəl göstərəm, onu meyvə yeri sizə. İlhamə xan göstərdi, oranı bilirik. Burada meyvə, bu yeşiklər zaten hamısı, burada qoz olurdu, almazlar, buna baxın hələ qozun qabıqları durdu, qozlar, almazlar, hamısı burada bizim meyvə depolu. Bura ambarınız olub, yəni burada meyvə ambarı. Bura çıxılıb davamlı, burada meyvə zə göstərir. Təsərrüfatdır da, qoz satılır, qoz aparırlar. Və yaxud da bizim özümüzə Bakı göndərirlər, qohumlara göndərirlər. Buradan daim olaraq, necə oldu? Əsas qışın o noya buradan yanvara qədər, burada qoz, əlbəttə ki, qoz, 2 ay müddətində qoz götürürlər də, satılır da, meyvə də istifadə olunur. Yəni, İlhamə də onu deyir, necə olur ki, mən buradan qoz götürürəm, buradan səs işlər bilmirəm. Bir şey bilmirəm, yəni. Oldu, çox sağ olun, Adil bəy. Təşəkkür edirəm. Hörmətli izləyicilər, Optimist TV izləyicilər, biz hal-hazırda Tovuzun Dondar Quşu kəndində Nərmin cinayətində suçlanan ilkin Süleymanov gülün evində Nərminin saxlanıldığı deyil, iddia edilən yerin canlı çəkilişini çəkdik və eyni zamanda bu baba mülkü ikiyə bölünüb. Dünən məhkəmədə ilkin Süleymanov əmisi oğlu Murad Süleymanov bir ifadədən də bildiniz ki, bu mülk, gördüz arı kəsimə fənarkayla sadəcə bölünüb. Bu pəncərələr, ilkin gilin həyətinə baxın, bu pəncərələr ilkin Süleymanovun əmsi gilə məxsusdur. Yəni, bu mülk iki qardaş arasında bölünüb və Murad Süleymanov gil həmin bax bu pəncərələr deyir ki, bizim pəncərələrimiz
onların həyatına baxır və eyni zamanda Arab Fənarkanı kəsilib. Hər iki tərəfdə gördüyünüz kimi səsləndirmə oldu. Normal danışıq bu otaqdan otağa hər hansı bir hərəkət anında hiss olunur və 47 gün bir qızın burada saxlanması bu soyuqlu gündə, qışın gündə qeyri-mümkün görünür və bunu diqqətsiz çatdırmaq istəyirik. Nə bunu canlı olaraq verdi ki, həm təhqiqatda olan doğru tədqiqatın aparılmaması eyni zamanda və insanların tam hər şeydə məlumatı olsun, açıqlıq gətirmək üçün bunu işlandırdıq. Kanalımızı bəyənin, paylaşın, kanalımıza abunə olun ki, bütün məlumatları sizə vaxtına çatdıra bilək. Sağ olun, sağlığına qalın. Dəstəyinizə görə də təşəkkür edirəm.